Məkan Laçın Bəli. şəhəridir. Bəli. Mənim ata tərəfim Laçındandır. Biz atamın anası Qoçazlardandılar, Laçındandılar. Mən özüm Gəranboy rayonunda doğulmuşam, Gəranboyda yaşamışam. Gəranboy həm yəni ürəyimdir, nəfəsimdir, eləcə də Laçın mənim babamın yurdudur. O da mənim üçün həyatımın önəmidir. Mən o torpaqların qızıyam. Mən bu vətənin qızıyam. Mən bir Azərbaycan qızıyam. Mən bir Türk qızıyam, Türk xanımıyam və Türk dünyası sevdalısıyam. Mən sizə izninizlə Laçın şeirimdən, həsr etdiyim Laçın şeirimdən oxuyaram. Azda illər qaldı ay Laçın. Bu namərdlər, bu xainlər, xəbislər bizi səndən ayrı saldı ay Laçın, can Laçın. Bir ömürlük həsrət oldun gözümdə, bitdin dodağımda, bitdin sözümdə, zülmətə çevrildi hər gündüzümdə, həsrət saçlarımı yoldu ay Laçın, can Laçın. Baba yurdum səndə qalıb, qocalıb, sanki həyat ömrümdən öc alıb, daha qəm, kədərim arxada qalıb, gözlərim sevinçdən doldu ay Laçın, can Laçın. Qurbanlar kəsdim ki arzuma yetəm, çiçək olub Laçın qayanda bitəm. Gül yamaçlı qayalarından ötəm, xoş bu günün, xoş bu halın ay Laçın, can Laçın. Duydun azadlığın xoş nəfəsini, eşitdin zəfərin şən nəğməsini, Xuraman səsinə qatıb səsini, sevincindən qanad çaldı ay Laçın, can Laçın.